Daha bir Azərbaycanlı gənc dünyanın nüfuzlu universitetinə qəbul olub. Bakı Mühəndisliyi Universitetinin daha bir məzunu İsfəndiyar Eminli Birləşmiş Ştatların Kentucky Universitetinə doktorantura təhsili üçün tam təqaüdlü qəbul alıb. Bu barədə sosial şəbəkədə məlumat yayılmışdı. Bildirildi ki, İsfəndiyar illik 62 min ABŞ dolları məbləğində tam təqaüd alacaq. Biz indi onunla söhbətləşəcəyik, onun təəssüratlarını öyrənəcəyik. Sabahınız xeyir İsfəndiyar. Təbrik edirik sizi hər şeydən əvvəl. Uğurlar arzu edirik və gözləyirdiniz ümumiyyətlə belə bir böyük məbləğdə təqaüdü qazanmağı. Əvvəla təşəkkür edirəm sizə. Bəli, dəvət etdiyiniz üçün. Əslində təqaüdün məbləğinin böyük olmağı oradakı təhsil haqqının məbləğinin böyük olmasından asılıdır. Çünki adətən doktorantura təhsilindən qəbul alan tələbə tam təqaüdlə təmin olunur və bu tam təqaüdə tələbənin yaşam xərcləri, onun tibbi sığortası və onun təhsil haqqı daxildir. Məndə təhsil haqqı illik 31 min və sığorta 4-5 min olduğu üçün... Təhsil haqqı da buradan çıxır yəni? Əlbəttə, yəni tam... Burada aylıq təxminən 2500 dollar filan bir ödəniş qalır da sizin üçün? Bəli, 2000-2500 arası bir ödəniş qalacaq və bu yaşam xərclərini qarşılamaq üçün kifayət edəcək deyə hesab edirəm və bunu nəzərə alıb yəqin ki, bu qədər məbləq seçiblər. Belə. Yəni, mən nəyə görə soruşdum ki, siz gözləyirdiniz yoxsa yox? Yəni ki, hazırlaşırdınız ümumiyyətlə xaricdə təhsilə, lakin bu böyük bir nəaliyyətdir. Kentucky Universiteti özü çox nüfuzlu bir universitetdir. Yəni, hədəfiniz o idi, bu gözlənti var idi, yoxsa əmin idiniz ki, onsuz da qəbul olacaqsınız? Əslində, bilirsiniz, proses biraz qarışıq prosesdir. Hər bir tələbə istər ki, təbii ki, yəni, daha yüksəyə can atsın, daha yaxşı yerlərdə oxumaq istəsin, amma əslində, hər zaman istədiyimiz olmur, deyək ki, çünki müraciət eləyirsən universitetlərə, bəzər qəbul eləyir, bəzər qəbul eləmir, onlar arasında seçim eləməli olursa, açıq Kentucky Universiteti haqqında biraz araşdırmışdım, müraciət etməmişdən qabaq, elm araşdırma mərkəzləri, müəllimləri, tələbələr verilən dəyər və s. haqqında az çox məlumat toplamışdım, ondan sonra müraciət etmə qərarına gəldim. Onunla yanaşı bir çox universitetə müraciət etmişdim və belə alındı, demək ki, qismət beləymiş, həyat yolum bu universitetdən keçir. Təbii ki, öz adıma xoşbəxtəm və əlimdən gələn etməyə çalışacağım ki, müəyyən qədər doğruldum özümü və cəmiyyətdə faydalı işlər görməyə çalışım. Mətbuatda yayılan xəbərə görə siz orada həm də oxuduğunuz müddət ərzində müəllim köməkçisi və elmi işçi kimi də fəaliyyət göstərəcəksiniz. Doğru xəbərdir? Bəli, doğru xəbərdir. İstənilən əslində doktorantura tələbəsi ilk semestrlər müəyyən dərslər götürür və bu dərslərlə yanaşı elmi işlərlə də müəyyən qədər məşğul olur və tədris işlərlə məşğul olur, professor köməkçisi olur. Artıq növbəti semestrlərdən, növbəti illərdən insan ancaq elmi işlərlə məşğul olur və elmi araşdırmaçı olur, təhsili ilə yanaşır. Siz orada o fəaliyyəti davam elətdirəcəksiniz doktorantura təhsilindən sonra, yoxsa ölkəyə qayıtmaq fikriniz var? Çünki sizin sahəniz kimya sahəsi səhv eləmirəmsə və kifayət qədər əhəmiyyətli bir sahədir. Yəni, Azərbaycanda da işlək olan bir sahədir hazırda. Əslində, bu sual çox eşitəm, amma bu sual indi cavablamaq mümkünsüzdür mənə gəlir. Amma könül istərdir ki, Azərbaycana qayıdım, millətlə daha çox faydalı olum. Məsələ necədir? Orada mən 4-5 illik təhsil müddət var. Bu təhsil müddət bitdikdən sonra yaranan imkanlar əsasında, formalaşma mühit əsasında qərar verməyə çalışacağım ki, mənim gələcək və kariyerim üçün hansı addım atsam daha uyğun olardı. İnsanlıq üçün, vətənim üçün, ümumiyyətlə, dünya əhalisi üçün edə hansı şəraitdə nələr dəyişikliyə, pozitiv dəyişiklik edə bilərəm, hansı şərait daha yaxşı olar, bu qərarları verməli olacaq. Hələ bu qərarları bir neçə il sonra artıq verməliyəm. Yəni, hal-hazırda bunu demək məndə çətindir müəyyən qədər. Biz uğurlar arzu edirik, kədərlənəsi bir şey yoxdur. Biz əminik ki, siz orada da həm Azərbaycanı, həm də özünüzü bir fərd kimi çox uğurla təmsil edəcəksiniz. Bir daha uğurlar. Bayaq o gənclərə verdiyiniz bütün o xoş arzular, xoş niyyətlər elə biz də sizə çatdırırıq, biz də sizə ünvanlayırıq. Çox sağ olun.